Telefonunu tamamen veren kadının çılpak şekillere yayıldı. Usta dostlarına gönderip. Ghana'nın paytaxtı Accra'da bir telefon tamircisi müştərisinin telefonunun kilidini açmasını xahiş edən qadın müştərinin intim şəkillərini sosial şəbəkədə yayımladığı üçün 14 il həbs cəzasına məhkum edilib. Millaz bildirir ki, bu barədə Afrika News xəbər verir. 22 yaşlı Tog adlı gənc Kanada yaşayan Liman vətəndaşından telefonunun kilidini açmaq üçün sifariş alıb. Doğa işləri başa vurduqdan sonra telefonun yaddaşının içərisindəkiləri gözdən keçirməyə başlayıb və sahibinin çılpaq fotosunu görüb. Daha sonra müştəriyə fotoşəkillərə göndərdi və onun şantaj etməyə başladı. Yayılmaması üçün pul tələb etdi. Qadın isə telefonunu bloklayıb. Daha sonra təqsirləndirilən şəxslər sosial şəbəkələrdə qadının intim fotolarını yayıblar. Məhkəmə kişinin cinsi zorakılığa görə 12 il müddətində azadlıqdan məhrum edib. Kişinin intim şəkillərin razılaşdırılmamış şəkildə dərc edilməsinə görə iddiama görə daha 2 il həbs cəzası alıb. Qanada yeni kibir təhlükəsizlik qanununa əsasən qisas və ya şantaj məqsədi ilə çılpaq fotoların yayınlanması 5 ildən 25 ilə qədər həbs cəzalandırılır. Bərdədə tanışı 1988-ci il təvəllüdlü Şəhriyar Məmtiyevlə birləşərək qardaşı Səxavət Nəzərovu öldürən 1984-cü il təvəllüdlü İnayət Nəzərovun cinayət işi üzrə məhkəməsi prosesi başa çatıb. Asabak.com Qafqaz İnfoya istinadən xəbər verir ki, Gəncə Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə hər iki şəxsə 18 il 6 ay həbs cəzası verilib. Qeyd edək ki, hadisə ötən ilin avqustunda baş verib. Belə ki, İnayət dostu Şəhriyarla qabaqcadan əlbir olaraq Hacalı kəndi ərazisindəki subarteziyan quyusunun yanında Səxavət Nəzərova müxtəlif dərəcəli bədən xəsarətləri yetirib, daha sonra sonuncunun ölmədiyini görüb, onu transformatorun içərisinə salaraq qəsdən öldürüblər. Hadisənin baş verməsinə isə qısqanclıq səbəb olub. Bu barədə İnayət Nəzərovun özü məhkəmədə ifadəsində bildirib. O qeyd edib ki, ötən ilin fevralında Səxavət Nəzərov onun arvadı ilə cinsi əlaqədə olub və bunu gözləri ilə görüb. Hadisədən sonra İnayət arvadı ilə boşanıb, bundan sonra İnayət Nəzərovun qardaşı Səxavətlə münasibəti kəskinləşib, hətta Səxavəti döyərək ona xəsarət yetirib.